Zaqatalada restoranda yangın baş verib. Yangın bugün səhər saatlarında Zaqatala şəhəri Heydər Əliyev prospekti 24 ünvanında bir damın altında 5 obyektin yerləşdiyi ümumi sahəsi 300 kvadrat metre olan bir mərtəbəli binada qeydə alınıb. Yangın binada fəaliyyət göstərən rayonun məşhur süfrə restoranının dam örtüyündən başlayıb. Yangının söndürülməsi üçün əraziyə Zaqatala rayon dövlət yangından mühafizə hissəsinin texnikaları və şəxsi heyətləri cəlb edilib. Yangının genişlənərək bitki tikilən digər obyektlərə keçməsinin qarşısı dərhal alınıb. Yangın nəticəsində binanın restoran yerləşən hissəsinin 150 kvadrat metrlik sahəsinin yanar konstruksiyaları yanıb. Restoranın içərisində olan avadanlıq yararsız hala düşüb. Yangın zamanı xəsarət alan olmayıb. Vüqar Heydərov, Əhməd Fərruxoğlu, Nəzrin Müşfiq qızı, APA TV.